Samuqda piyada namaşı vurub. Hadisə ötən gecə saat 01 radələrində rayonun Qarayeri qəsəbəsində qeydə alınıb. Qəsəbə sakini 24 yaşlı Əli Əliyev yolu keçmək istəyərkən həmyerlisi 31 yaşlı Teymur Hacıyevin idarə etdiyi VAZ 2107 markalı avtomobil tərəfindən vurulub. Əli Əliyev hadisə yerində dünyasını dəyişib. Faktla bağlı Samuq rayon polis şöbəsində araşdırma aparılır.